Torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən mübarizə zamanı Qamqam kəndindən olan qəhrəmanlar da yaxından iştirak edərək şəhidlik zirvəsinə yüksəliblər. Onlardan dördü 1-ci Qarabağ, 2 nəfər isə vətən müharibəsində şəhadətə yüksəlib. Bu qəhrəmanların xatirəsi yerli sakinlər tərəfindən əbədiləşdirilib. Belə ki, sakinlərin təşəbbüsü ilə kəndin mərkəzində bulaq və abidə kompleksi inşa edilib. Abidə kompleksində 6 nəfər şəhidin büstü qoyulub. Mən doğrudan da cəmaatam çox sol deyirəm. Hamısı düşüb kənd bir kənd, cəmaata deyəndən sonra biz belə bir təşəbbüs irəli sürürük. Hamısı cəmaat təşəbbüsü qoşularaq, biz dəstək oldular. Belə bir kompleks, abidə kompleksi yaratdıq. Allah hamı can sağlığı arzulayım Allah'tan. Allah hamı kömək olsun. Çox sağ olun. Allah şəhidlərimizi rəhmət etsin. Sakinlərin təşəbbüsünü yüksək qiymətləndirən şəhid valideynləri bu nümunəvi addımın onları çox qürurlandırdığını bildirirlər. Onlar hesab edir ki, bu canını vətənə fəda edən qəhrəmanlara xalqın böyük dəyəridir. Doğrudan da dövlətimiz də xalqımız da çox yüksək qiymət verir şəhidlərə. Həmişə dövlətimiz şəhidlərin yanında da onların adının əbədiləşdirilməsidir, onların adının ucaldılmasıdır. Yəni bu baxımdan dövlət həmişə şəhidlərin ailəsinin, şəhidlərin valideynlərinin yanındadır. Qamqam sakinləri isə qeyd etdi ki, şəhidlərin əziz xatirəsinə ucaldılan abidə həm də gənc nəslin vətənpərvər ruhda böyüməsində müstəsna rola malikdir. Bu cür komplekslərin gələcək nəsil üçün, gənc nəslimiz üçün vətənpərvərlik ruhunda əsil vətəndaş kimi yetişməsində əlbəttə ki, böyük rolu var. Çünki bu bir maddi mədəniyyət nümunəsi kimi insanların, şagirdlərimizin gözü qabağında bir nümunədir. Ona görə də gələcək nəslimizin vətənpərvərlik ruhunda tərbiyə almasında bu kompleksin, mən belə düşünürəm ki, çox böyük əhəmiyyəti olacaqdır. Abidə kompleksinin açılış mərasimində çıxış edənlər ötən il sentyabrın 27-sində başlanan və tarixə 44 günlük müharibə kimi düşən vətən müharibəsindən, Azərbaycan ordusunun qəhrəmanlığından, qazandığı şanlı qələbədən, şəhidlərin gənclərə nümunəvi olan qısa, lakin şərəfli ömür yolundan danışdılar. Vətən müharibəsində şəhidlərin qanının yerdə qalmadığı, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad edildiyi, böyük qələbənin tarixi əhəmiyyəti xüsusi qeyd edildi. Mərasimdə məktəblilərin ifasında vətənpərvərliyə, qəhrəmanlığa həsr edilən şeirlər səsləndirildi.